Hə. Deməm uşaqlar, Excel-in lent tablarından Insert lent tabı. Ümumiyyətlə Insert sözünün mənasını vörtdən börd də bilirik. Insert sözünün mənası əlavə etmək deməkdir. Insert lent tabı ümumiyyətlə halda lent qruplarına bölünür, bölünür və Insert-in lent qrupları Table lent qrupu var. Sonra Illustration lent qrupu var, bu bizə vörtdən də tanışdır. Ondan sonra Add-ins var. Charts adlanan lent qrupu var, diaqramlarla bağlı. Sonra ə e, tors o 3D modellərlə bağlı olan lent qrupumuz var. Park lines lent qrupu var, filter lent qrupu var, links lent qrupu var, text lent qrupu var, Word-də keçdiklərimizdir. Həmçinin symbol lent qrupu var, bunu da Word-də keçmişik. Yəni bəzi lent qrupları belə deyək, e, bəzi lent qruplarının işi Word-dan bizə tanışdılar, bəzilərin e, təzəlik təzə öyrənəcək də. Demək, e, bəzilərin, bəzi tabların B-də insert ilə tablın bəzi lent qrupları ilə Worddə tanış olmuşuq, bəziləri ilə də indi bu gün tanış olacağıq. Ümumiyyətlə insertin içində birinci gəlir e, lent qrupumuz Tables. T bu sözün mənası ümumi halda cədvəllərlə bağlıdır. Worddə e, də cədvəllər adlanan ümumi halda Ə, qrup olaraq qarşımıza çıxır. Lent qrupu olaraq. Burdan əsas nəyi bilin? Birinci pivot table anlayışı var. Testlərdə bir cümlə ilə ümumi halda qarşımıza çıxır. Qısaca olaraq nəyi bilin? Ümumiyyətlə pivot table və bu hissə, bu qarşımıza çıxan bu hissə pivot table adidlər və yekun cədvəllər. Ümumiyyətlə təşkilatlarda, müəssəələrdə böyük həcmli cədvəllərlə işləyən zaman b deyək, yekun bir qiymətləri tez bir zamanda əldə etmək üçün pivot table onla bağlı işlərdən istifadə edirlər. Yəni pivot table haqqında bunu bilin. Ümumi yekun cədvəllər deyirlər adlarına. Və salam, başqa bir temamız yoxdur. Burda yenə table əmri bizi qarşınır. Table sözünün mənasını bilirsiniz, cədvəl deməkdir. Exceldə belə deyək, Exceldə durum nədən ibarət? Hansısa bir hissəni seçib, hansısa bir diapazonu seçib, tosiyə cədvəl əlavələyə bilərsiz. Mənası budur artı seçdiyiniz sistemin misalçın belə bir cədvəl formatı əlavə edirsiniz. Burdan əsas bizə bir-iki dənə şey lazımdır, onu bilin. Özünüzə qeyd aparsaz daha yaxşı olar, çünki bilmirəm hamısı kitabda varmı, yoxsa yoxmu. Misalçın birinci temamız nədir? Ümumiyyətlə cədvəlin klavyatura düyməsi. Sizə sual düşə bilər ki, cədvəl əlavə edəyən zaman klaviatura düyməsi hansıdır? Table bu Word-də yox idi, ancaq bura məxsus olan anlayışdır. Ə, cədvəl əlavə ilə mənim klaviatura düyməsi çaxsan düymədir. Control + T hərfidir. Yəni Control + T düyməsi vasitəsilə siz diapazonu seçib Control T-ni basıb cədvəl əlavə eləyə bilərsiniz. Yəni sizən soruşacaq Excel-də cədvəl əlavə eləmək üçün, cədvəl yaratmaq üçün də belə deyək, hansı klaviatura düyməsindən istifadə olunur? Deyəcəksiniz ki, Control T-də. Bu Word-dən fərqli olaraq bir bunu bilin burada. Bir də bilin ki, aranızda Word-dən xatırlayan yoldaşlar olar. Məsələn gəlin bir dənə e, Word-ə gedim, sizə bir şey göstərim. Məsələn nə? Uşaqlar, Word-də cədvəl e, yaradanda, Word-də cədvəl yaradanda hansı tablar meydana gəlirdi? Kimin yadındadır? Kimi deyə bilər və yaxud e, yaza bilər. Word-də cədvəl yaradarkən hansı alət tabları açılırdı? Kimin yadındadır? Ekranı hansı alət tabları gəlirdi? Çünki bu da şeylə fərqlidir. Excel-lə fərqli bir şeydir. Ona görə birinci bunu göstərim, xatırladım sizə, sonra ora gedim. Heç şə bilmir? Word-də hansı alət tabı, ha, cədvəl əlavələyəndə hansı alət tabları meydana gəlirdi? Bəli, bilən yoldaşlar biz düz biliblər. Kimlər unudubsa da göstərim. Word-də cədvəl əlavələyəndə hökmən-hökmən bilin, Design və Layout tabı meydana gəlirdi uşaqlar. Word-də Design və Layout. Bunu hökmən 1. Word-da hər nə ilərdə qəbul olur. Excel-dəki versiya isə bu ilin qəbulunda olub. Deməli, çatacaqsa özünüzə qeyd apara bilərsiniz. Sizə sualda desək ki, sizə sualda desək ki, Word-də cədvəllər yarandırarkən hansı alət tabları, onlara konseptual tablar da deyirlər. Hansı alət tabları meydana gəlir? Birisi Design-dan Layout. Bəs yaxşı, Excel-də cədvəl yaradan zaman hansı alət tabı ilə qarşılaşırıq? deyəcəksiz ki, indi yaxşı gəlim göstərək. Deyəcəksiz ki, design. Yəni Word-dən fərqli olaraq Excel-də cədvəl yaradanda design tabı meydana gəlir. Yəni bir dənə design çıxır, da layout çıxmır. Ona görə çaşa bilərsiniz deyə bu xüsusi məqamı xüsusən-ənə deyirəm. Excel-də sizdən soruşsalar, bu keçənin qəbulsuallı olub, nəzərinizdə olsun. Excel-dən sizdən soruşsalar, deyəcəksiz yalnız design tab açıqdır. Yəni bunu mənim bilin, artıq bir şeyə ehtiyac yoxdur. Onsuz Excel-in tabları ilə işimiz asan tə olur. O vəqtdə bizi zorur, burada yox. Sonra uşaqlar, Canva və Illustration. Illustration haqqında kitabda heçsini görməyəcəksiniz, amma gəlin bir cümləylə xatırlayaq. Illustration lent qrupunun içində picsə var. Picsə bilirsiniz. Kompüterinizin öz yaddaşında olan şəkilləri ə, ə əlavə eləməkdir. Onlayn pikdən də bilirsiniz, onlayn internet üzərindən şəkilləri kompüterə əlavə eləmək üçündür. Şip sözünün mənası fiqurlardır, fiqurlar əlavə eləmək üçün və ikonlar bəzi e, balaca B deyiləndə piktoqramlar olur. olur Onları əlavə eləmək üçündür. Word-də göstərmişdim sizə. Üstə model deyəndə üstə formasında fəzalı tipli modellər internet üzərindən. Ümumiyyətlə onlaynın da, ikonun da aykınsında, yəni bu üstə modelin də işləməsi üçün internet lazımdır. Sonra burada SmartArt var. SmartArtı bilirdiz. Vörtdə də var idi. Ağıllı təsvir, diaqramların içində yazılar yazmaq əmri idi. Belə deyək. Daha çox PowerPointdə biz bundan istifadə edirik. Screenshotun da mənası screen dəbə ekranın skrin olunması bunda bilirsiniz. Yəni bunlar Word-də keçmişdi, illustration idi, add-ins idi. Add-insin də ad mənası əlavə eləmək idi, hansısa bir mənbələrdən, Vikpediyadan, onlayn internet üzərindən, ümumiyyətlə mənbələrdən məlumatları ə, sənədə əlavə eləmək üçün istifadə olunurdu. Yəni bunlar Word-un təkrarıdır, təzə bir şey görməyəcəksiniz buradan. Sadəcə bir cümlə ilə Word-u xatırlatma məqsədiylə deyirəm. Ondan sonra olar, general chart. Hə, bunu hökmən-hökmən bilin və Excel-dən sualların içində dönə-dönə qarışımıza çıxır. Nə, necə necə qarışımıza çıxır? Məsələn, bizə sual düşür ki, insert tabının, insert tabının lent qruplarını seçin. Və tələbə də baxmır ki, görəsən sual Word-a aiddir, yoxsa Excel-ə aiddir? Uşaqlar, ümiyyətlə bu chart adlanan lent qrupu, yəni diaqramlar adlanan lent qrupu. Yalnız və yalnız Excel-ə məxsusdur. Nə PowerPoint-də var, ə, nə Word-də var. Yəni bu chart adlanan ümumiyyətlə lent qrupu olaraq yalnız və yalnız Excel-də qarşımıza çıxır. Ona görə lent qrupu olaraq, yəni chart lent qrupu qarşınıza çıxsa, bilin ki, yalnız Excel-ə məxsusdur. Yəni sual olaraq nəzərinizdə olsun. Çünki testlərdə görəcəksiniz, plus diminlə sualıdır. Ümumiyyətlə chart lent qrupunun işinədir. Qrupunun Excel qrupunun sinnəsiz, Exceldə mövcud olan diaqramlardan tanış ola bilərsiniz. Bunların adlarını və təriflərini qısa olaraq bilmək lazımdır. Məsələn, diaqramların ümumi halda növləri var. Məsələn, tutaq ki, burada columns var. Column sözünün mənasını ingilisindən bilirsiniz, sütundur. Sütunlu diaqramlar deyirlər bunu adına, qısaca olaraq bilin və sizə belə bir şey düşə bilər. Məsələn, deyək ki, sualda ən çox istifadə olunan diaqramlar Exceldə hansıdır? Deyə bilərsiniz ki, praktikada ən çox istifadə olunan diaqramlar stol, sütunlu diaqramlardır. Qısaça olaraq onun haqqında onu bilin. Sonra, məsələn, burda e, line var. Line-a e, B deyək, xətti diaqramlar deyirlər. Və e, ümumiyyətlə hansı bir anlayışların, məlumatların e, zaman daxilində olan inshaflarını göstərmək üçün xətti diaqramlardan istifadə olunur. Bəzən yaradıb göstərəcəm uşaqlar. Ə, ən çox testlərdə ev tapşırığın testlərini eləmişdizsə, orada bəzi axırdaşı testlərin çində də var idi. Dairəvi formada diaqramlar. Bu misal üçün nə edək? Ümumi tutaq ki, diaqram Excel-də necə yarada bilərik? Tutaq ki, uşaqlar, misal üçün tutaq ki, bura 25 yazıram. Tutaq ki, tutaq ki, misal üçün. Bura tutaq ki 50 yazıram. Tutaq ki, bura da 25 yazıram, misal üçün. Və bu diapozonu seçirəm. Bu diapozonu seçirəm və tutaq ki, gəlirəm bura. Dairəvi diaqrama, tutaq ki, bu payı vururam. Baxıverin, mənim üçün görüm biraz bağladım, siz rahat görərik, görəsiz deyə. Bax bu düz diaqram e, yaratdı Ver. Bax bu bizim eksodola diaqramımızdır. Baxıverin, bunun əsasında yaradıq. Görürsüz 50, 25, 25. Bizim diaqramımız da neçə hissədən ibarətdir? 3 hissədən ibarətdir. Ümumi faizimiz nə qədər faizdir? 100%dir. Bunun 50-si burdadır, 25-lə də 25 burdadır. Yəni buna uyğun diaqramı yaradıb verdim. Məsələn, ev tapşırığın testlərini hazırlanmasından bəzi belə suallar yaradıb qoymuşuq hissəsincə 1-2 məsələlər var. Düz belə bunun praktik sualı qarşınıza çıxmır. Sadəcə belə təsəvvür olması üçün bəzilərini göstərirəm. Yəni durmu budur. Və sonra tutaq ki, e, burada 3 dənə olmasın. Nə bilim, tutaq ki, bir dənə də tutaq ki, bura nə şey yadıram, misal. Tutaq ki, bunu da yazsın. Yenə diaqram yaratmaq üçün bunu e, seçirsiniz Excel-də, qeyd edirsiniz buradan buradan qeyd elədiniz. Sonra gəlirsiniz bura. Yenə burada hansı növ istəsəz diaqram yarada bilərsiniz. Tutaq ki, nə bilim, yenə bunu seçdim. Və indi artıq bizim diaqramımız görün. Neçə hissədən ibarətdir? 4 hissədən ibarətdir. Çünki mən 4 dənə xanadan istifadə etmişəm deyə. Mənim diaqramım 4 dənə hissədən ibarətdir. Praktikasında buların üzərində işləyirlər. Nə bilim, indi olur da bəzi müəssəsələrdə, bəzi şirkətlərdə bu diaqramlarla bağlı işləyirsiniz. Ümumiyyətlə diaqramlar anlayışı Excelin praktikasında böyük bir anlayışdır. Hətta buradan rənglərin dəyişə bilərsiniz diaqramların, nə bilim müxtəlif rəngləri, effektlər verə bilərsiniz. Burada diaqram yaradandan sonra gördüyünüz kimi ekranda dizaynla format adlanan alət tabları çıxır və uzaqı sual olaraq sizə biz indi bunun praktikasında işləmirik, amma uzaqı sual olaraq sizə belə bir şey düşər. Deyək ki, diaqram yaradanda Hansı alət tabları aktiv olur? Hökmən-hökmən bilin. Diaqram yaradanda alət tabları olaraq dizaynlan format alət tabları çıxır. Format onların rəngi ilə filan bağlı işlər, bu da ümumi dizaynların verə bilərsiniz burdan. Yəni bir dən bilin ki, ə, ümumi halda əgər biz diaqram yaradırıqsa, diaqramlarla işləmək üçün dizayn və format adlanan alət tabları meydana gəlir. Yəni bunu hökmən bilin sual olaraq qarşınıza ə çıxa bilər. Çünki Word-dan fərqlənir bu hissədə. Word-də başqa cür idi, burada başqa cür idi. Ona görə burdan bilin ki, Excel-də diaqram yaradırsınızsa, diaqram və format alət tabları qarşınıza çıxa bilər. Yəni siz diaqram yaradmısınızsa, burada diaqramlarla işləyə bilərsiniz. Əlavə seçimlər elə bilərsiniz. Məsələn, diaqram necə görünsün? Bax, məsələn, bunu vururam. Diaqram belə göründü. Bax, bu ədədlərə uyğun faizdə çıxartdı, qoydu. Burax fikir şey verin. Riyaziyyatda ümumi faiz 100 faizdə də düzdümü? Bax o ədədlərin 100 faiz üzərindən bunlar bu ümumi faizin neçə faizini təşkil edir deyə onları faizlərlə götürüb burada işarəli veririb. Burada başqa seçimlər də var. Nə bilim praktikasında kimlər isə istifadə edibsə götürüb istifadə edə bilər. Yəni turumu budur. Qısaça olaraq bunları bilin. Yəni diaqramları buzur yaradın üzərində işləyə bilərsiniz. Nəzərinizdə olsun. Bizə ümumi halda lazım olan bu diaqramların adlarıdır. Bir də dediyim kimi diaqram yaradanda Dizayn və format alət tabları çıxır, onları bilməliyik. Demə, dairəvi diaqramlar dedik. Ondan sonra bu dairəvi diaqramlara vuranda dairəvin bir dənə forması var. Hə, buna ə, bu şəkli adı var. Bu şey donut onun adına oxşayır. Dairəvi diaqramların bir forması da budur. Ə, o da bu pay oxşayır dairəvi diaqrama. Onun onla oxşar olan bir diaqram növüdür. Onu bilin. Və ondan sonra. Burada başqa diaqram növləri də var, oxuyanda da qarşınıza çıxacaq. Müxtəlif e, dizaynlı, formalı diaqramlar var burada. Mərhələində qarşınıza çıxacaqlar. Məsələn, e, yenə bəzi diaqramlar sizi qarşılayır, mərhələində qarşınıza çıxacaq. E, yəni bu diaqram adlarına oxuyanda fikir verin. Məsələn, burada area var. Areaya sahəvi diaqramlar deyirlər. Sonra məsələn, burada belə bir diaqram növü var. Riyaziyyatdan kimlər isə tanımış olar. Eee, riyaziyyatda şey vardı, orta məktəbdə həndəsə kursunda öyrənirdikdə deyəsən, x və y oxları. Riyaziyyatda var idi, funksiyalar bölməsində ya cəbir kursunda idi. Birinə absis deyirdilər, o birinə ordinat deyirdilər. Xdan y. Ə siz diaqramları bu formada, x y oxlarına oxları ilə belə deyək, işarəleyib yaratmaq istəyirsənsə, paylama diaqramları deyirlər bunun adına bular bu növlərdən istifadə eləyə bilərsiniz. Yəni ümumi halda bunlar nəzərinizdə olsun. Bunların durmu budur. Həmin diaqramların bir forması da bu hissədə qarşınıza çıxır. Smartlines, eh, Lind qrupunda, sonra 3D formalı fəza fiqurlu, belə deyək ki, yəni internet üzərindən açıb qərbə bir 3D formalı fəza fiqurunu diaqramları da yarada bilərsiniz. Ümumi halda bunlar bilsək kifayətdir. Yəni burada filtr anlayışı var. Filtr anlayışını biz, eee, cədvəl təsnifimizə daha ətraflı keçəcəyik. Eee, filtrləmə teması var. Filtrləmə teması nədir? Ümumi halda qısaça deyim. Məsələn, tutaq ki, e, bir cədvəlin içində olan elementlərin e, artan sırayla düzülməsi, azalan sırayla düzülməsi, eee, belə deyək və ya xud belə bir şey deyə bilərsiniz. Tutaq ki, bir dənə cədvəl olur. Cədvəlin içində axtarırıq. Tutaq ki, kimlərin maaşı e, 500-dən çoxdur, 1000 manatdan azdır. Ə, belə şeylə müəyyən şərtə cavab verən verilənləri seçmək. Olara ümumiyyətlə B deyək, filterlər deyirlər. Bu da cədvəldə filter aparır. Bunun daha ətraflı versiyasını data tabını keçəndə oradan sizə misal üzərindən danışacam. Hələ ki qısaca filter olaraq bilin. Belə. Sonra linkdir. Link haqqında keçmişik. Hyperlink Word-də sözlərə keçid vermək üçün belə deyək istifadə olunur hyperlinkdən. Orda danışmışıq. Text indent qrupu, orada yenə Word-dəki isimdir. Lapiyada da sala bilərik. Məsələn, text box buna mətn qutusu deyirlər. Header footer, aşağı yuxarı, sərlövhə, kalantitul. Word art effekti formalı yazılar. Signature line buna imza xətti deyirlər. Sonra obyekt təmir. Mən deyirəm Word-dən xatırlayırsınız. Obyektə OLE texnologiyası deyirlər və bunu atanda başqa proqramlardan nə isə Excelə əlavə eləmək üçün Excel-ən əlaqə yaratmaq üçün istifadə edirlər. Windows-da keçmişdir OLE texnologiyası. Onun işini yerinə yetirmək üçündür. Bir də simvol var, Word-dən məlum olan, klaviaturada olmayan simvolları sənədə daxil eləmək üçün və Food Equation. Bu da riyazi düsturlarla bağlı. Temalar Excel-də işləmək üçün belə dəyişdə qarşımıza çıxır. Qısac olaraq bilin. Yəni bu da hədə yerləşir bizim simvol bölməmizdə. Yəni sual olaraq sizə desələr ki, Excel kitabına, Excel sənədinə riyazi düsturlar əlavə eləmək və ya xod e, klavyaturada olmayan simvolları sənədə əlavə eləmək üçün hardan istifadə olunur? Deyəcəksən Insert tabının simvol bölməsindən. Yəni Insert haqqında işimiz ümumi halda bunlardan ibarətdir. Yəni Word-ü kimlər ki e, bilirsə, e, onlara daha rahat olur Insert tabı, çünki çoxların çoxunu oradan tanıyırıq da, belədir. Bunları bir bu da öz yerində. Eee, soruşaqlar. E, bir də sizə page layout lent tabı haqqında məlumat verəcəm. Çünki page layout lent tabı da asandır. Eee, page layoutunda müəyyən temaları e, Word-lə öz yerində qalır. Amma Word-də öz yerində qalır nə məna da? Düzdür, Word-də page layout lent tabı yoxdur. Xatırlamış olarsınız, Word-də e, design-la layout tabı var idi. Burda nə baş verib? Həmin o design-la layout tabını bitişdiriblər adına qoyublar page layout. Yəni design Worddə səhifənin arxa fonu, səhifənin görünüşü ilə bağlı işlərə baxırdı. Layout isə səhifənin ölçülərinə baxırdı. Burada ikisini də birləşdiriblər, adına qoyublar səhifə düzəni. Ümumi halda hamsa bunun sinidir. Dam, kimnə isə xatırlayarsınız, temalar. Bu tema bölməsini Word-dən tanıyırıq. Sənədə effektlər, temalar vermək üçün Word-da var idi. Design-ın sinidə idi. Burada designla layout birləşib Page layoutun içində qarşımıza çıxır. Sonra bu hissə, bu hissəni də biz Word-dən tanıyırıq. Xoşdur, burada gəlir margins. Margin sözünü bilirsiniz. Margin sözünün mənası nə idi? Word-də demişdim ki, sizə margins görəndə cavabların içində hansı sözü axtarıb kənar boşluqlar sözü. Ümid edirəm yadınıza gəlir. Və oradan keçdiyimizdir. Sonra orientation. Orientationa deyirlər orientasiya formasında və xod album formasında səhifəni bədərsdə istifadə etmək üçün istifadə eləyirlər. Sonra size size sözünün mənası ölçüdür, çap zamanı vərəqin ölçülərini müəyyən edə bilərsiniz. Print area çap olunacaq diapazonu, hissəni seçə bilərsiniz burdan. Brix əmri. Brix əmri sizə tanışdır. E, məcburi kəsit dediyi adına bilmirəm, yadınıza gəlir yoxsa gəlmir. Brix əmri məcburi kəsit səhifə kəsimləri aparmaq üçün. Orda keçdikimizdir. Burada hətta kitabda bunların haqqında nə oxumayacaqsınız. Background sözünün mənası arxa fondur. Hə, print title istəyəndə çap olunan başlıqlar nəzərdə tutulur. İndi dialoq pəncerasından onun haqqında danışacağam. Deməli uşaqlar, burada əsas öyrənəcəyiniz hissə dialoq pəncerasıdır. Texetapın dialoqu. Hə, burada bir dənə önəmi töymə fişi şey vermək lazımdır. O da nədir? Word-ü keçəndə sizə demişdim ki, Texetapın dialoq pəncerasında olan bu tərkibi hissələri qəbula düşüb, bu ilin qəbulunun ikinci hansı qəbuluna düşüb. Bu il Word-ü salıblar. Bəlkə üzümüzə gələnin sizin ilinizdə, məsələn, ə excel-ə salacaqlar. Bax bir də gedim word-ə sizə yada salım. Bax misalsız word-dən bu ilin qəbuluna düşmüşdü. Word-dən bu ilin qəbuluna düşmüşdü ki, bu page setup-un dialoq pəncərəsi hansı hissələrdən ibarətdir? Page setup-un dialoq pəncərəsi word-də marginsdir, ondan sonra paperdır, bir də layoutdur. Word-də bu 3 dənə hissədən ibarətdir. Bu 3 dənə, dənə hissənin adını hökmən bilin. Bu ilin qəbuluna düşür. Excel-dəkin də bir səs pis olmaz çünki Exceldə bir damcı fərqlənir. Excel-də page setup-un hissəsi page listədən, margins hissədən, margins orada da vardı, burada da var. Margins hissədən, header footer, bir də sheet, vərəq azanan hissədən ibarətdir. İndi başlayaq. Deməm uşaqlar, page bölməsi ümumiyyətlə page bölməsinin belə deyək də içində nələr var? Birinci yenə bizi orientation qarşılıqdır. Orientation bilirsiniz çaq forması və ya xod portret forması deyək də, albom formasında olmaq. Sonra burada scaling əmri var. Scaling əmrindən ümumi halda nəyi bilin? Scaling sözünün mənası miqyaslaşdırmaq, miqyas deməkdir. E, yəni çap zamanı bu A4-də bu hissədə ə e, bu adjust to fit-dən siz e, çap zamanı vərəqin miqyasını nizamlamaq üçün istifadə edə bilərsiniz. İş vərəqin miqyasını, çap zamanı nizamlamaq üçün istifadə edə bilərsiniz. Bir də burada fit to əmri var. E, belə deyək, bu da fit to-nun da mənası uyğunlaşdırmaqdır. Çap zamanı e, vərəqi səhifələrə, yəni A4 səhifələrinə uyğunlaşdırmaq üçün bundan istifadə edə bilərsiniz. Paper size əmri var ə çağızın A4-ün ölçülərini filan buradan müəyyən edə bilərsiniz. Print quality əmri var. Ingestlənə bu sözü tutarsınız. Yaxşı keyfiyyətidirlər bunun adına qısaca onu bilin. Sonra burada var first page numbers əmri. Ə, belə deyək. Vərəqdə əgər səhifələri nömrələmişiksə, nömrələnmiş səhifələrin görünməsini başlanğıc nömrəsi kimi olar təyin edir. Yəni nömrələrin 1-ci nömrədən tutaq ki, başdasını nömrələməyin, nömrələməyi bildirir də belədir. Şəh onun görünməməsini təmin edir. Nömrələməyi avtomatik səhifələri nömrələməyə başlayır. Çap zamanı o işə baxır. Margins üstdə çox dayanmayacam. Yenə kənar boşluqlardır. Margins deyəndə top yuxarıdan, bottom aşağıdan, left soldan, right sağdan boşluqları müəyyən eləyə bilərsiz. Həmçinin header footer qoymusunuzsa, column title qoymusunuzsa, həm no column titulların e, məsafələrin Məni eləyə bilərsiz ki, qalın titullar hansı məsafədən olsun, hansı məsafədən səhifədə başlasın. Onu mən eləyə bilərsiniz. Sonra bu hissə var, center on page hissəsi. Burda horizontal sözü var, bir də vertikal sözü var. Ümumi halda horizontalı ingiliscə bilənlər olar. Horizontal üfüqlənir. Vertikala da PDF-də tiqinə, içinə ingiliscə nədir? Azərbaycan şaquli belə deyək. Buna da şaquli deyirlər. Üfüqi və şaquli. Yəni belə deyək, ə, vərəqi mərkəzə yerləşdirib, onun şaquli səhifə mərkəzinə doğru, şaquli formada yerləşsin, yoxsa üfüqi formada yerləşsin. Cədvəli vərəqin mərkəzinə yerləşdirəndə füqu və ya şaquli yerləşməsi məni elə bilər. Durumu budur. Header footer olan hissə, ə, kalan title qoymaq üçün istifadə olunur kalanti titul qoya bilərsiz. E, sənədə kalanti titullar, təsviz kalanti titullar bilirsiz. Olduda even page, təsviz kalanti titulları fərqləndirmək, birinci səhifənin kalanti titulunu fərqləndirmək, ümumi halda header, footer fərqləndirmək dəri. Onu burdan yerinə yetirə bilərsiz. Yəni durmu bud. Sonra gəlirəm sheet. Sheet sözünün mənası ingilisində vərəq deməkdir. Burda gəlir print area. Print area-nın mənası çap olunacaq yeri təyin eləmək deməkdir. Yəni hansıtı afazon tap olunsun, yoxsa bütün vərəq çap olunsun. Yəni çap olacağınız yeri təyin eləyə bilərsiniz, turmu budun. Ondan sonra çap zamanı ə, sətirlərin repeat sözünü bilərsiniz, təkrarlanması. Sətirlər təkrarlansın, sütunlar təkrarlansın, çap zamanı onları müəyyən eləyə bilərsiniz. Sonra grid line sözünün mənası tor xətləri deməkdir. Excelin bu damaları yoxdur. Bu damaları tor xətləri adlanır. Çap zamanı ola görünsün, yoxsa görünməsin, onu məyin edə bilərsiniz. Ondan sonra black and white, yəni ağ-qara, çap zamanı ağ-qara çap eləmək üçün bundan istifadə edə bilirlər. Durumu bundan ibarətdir. Yəni istəyirsənsə bu əmri aktiv eləyin, ağ-qara çap eləsin. Sonra draft quality. Buna deyirlər qaralama keyfiyyəti. Belə deyirsəm ə misal üçün əgər siz bu əmri aktiv edirsinizsə çap zamanı yalnız belə deyəsəm işte, necə başa salım sizə misal üçün ancaq mətnlər çap olunacaq. Orda şəkil, fiqur filan qoymusunuzsa onları çap eləmir. Yəni durmu bud. Sonra row and column hiding. Bunun mənası nədir? Çap zamanı Excel-də sətir və sütun başlıqları ə, görünüb görünməməsi. Məsələn sətir başlıqları bu sətirlər, sütun başlıqları da bu A B C D E lər ya yəni, bunlar çap zamanı görünsün, yoxsa görünməsin. Onların məyən olunmasın buradan eləyə bilərsiz. Sonra komment. Əgər siz şərh vermisinizsə hansısa bir xanaya, Worddə də var idi şərh vermək, komment vermək. E, burada da reviewdadır. Reviewu kəsəndə danışacağıq. Əgər siz xanalara şərh vermisinizsə, şərtlərin ümumi halda e, çap olunub, çap olunmaması buradan mənə eləyə bilərsiniz. Sonra Sales errors, error yəndə xətalar səhflər nəzərdə tutmur. E, Məsələn, 8.6-cı paraqrafda var idi. Value xətası var, nə bilim. Web xətası var. Yəni xətalar səhflər e, belə deyək, səhflərin çap zamanı xanada görünüb görünməməsini məni eləyir. Yəni çapda onlar çıxsınmı, yoxsa çıxmasınmı, onları məni eləyir. Sonra bu page orderin də mənası ümumi halda nədir? E, Səhifə adızlıqlarının ə məən olunması. Yəni səhifələr hansı ardıcıllıqla getsin, səhifələrin nömrələnmə istiqamətini müəyyən eləyir. Yəni səhifələr ardıcıllıqla gedəndə nömrələr hansı istiqamətdə olsun, hansı istiqamətdə nömrələnəsin. O işlərə baxır. Yəni belə şəkildə də göründüyü kimi. Yəni qısacası bundan ibarətdir. Qısaca bunları bilin bunun içində və həmişə yadda saxlayın ki, page setup, page margins, header footer və sheet adlanan belə deyək, bölmələrdən ibarətdir. Yəni sual vəraqsasılar dərində getsələr, uzağı bunu salarlar. Nəzərinizdə olsun. Sonra kiçidə qanunlardan keçmişəm. Scale to fit. Scale to fit-də bayaq da dedik, tap zamanının miqyasını müəyyənləşdirmək, enlə və hündürlükləri, xənaların enin hündürlüklərini müəyyən eləmək üçün sifaidə olur. Yəni tap çağızının miqyası deyə bilərsiz bu adına düşən sual budur. Sonra fit options. Bunun mənası nədir? Çox zamanı ox. Yəni tor xətləri, bu dediyim ki, bayaq dedim ki, Exceldə gördüyümüz bu dama-damalara ümumi halda tor xətlər deyilir. Bax məsələn, burdan işarəni göstərəcəm. Bax, baxın, Excelin tor xətləri getdi. Görürsüz, oldu ağ bax. Ağ formada görünür. View-a basıram, təzən geri qayıdır. Buna deyirlər tor xətləri. Əgər siz burada print təmirini aktiv edirsinizsə, çap zamanı Bu toy xətləri görünəcək. Onu buradan da nizamlaya bilərsiniz. İncə göstərdim. Pen setupun dialoqundan nizamlaya bilərsiniz. Yəni kifiniz necə istəyir. Bir də var heading. Heading sözünün mənası sətir və sütun başlıqları deməkdir. Sapın bu işarəni vururam. İndi baxın, ABCD-lər filan yoxa çıxacaq. Bax bunu vurdum. Görürsüz ABCD-lər getdi. 1 2 3 4 5-lər getdi ə təzədən view-a basıram, olar geri qayıdır. Yəni tab zamanı da bu səhifə sütun başlıqlarının görünməməsini istəyirsinizsə, burdan görünməsini istəyirsinizsə, yəni printə işarə qoya bilərsiniz. Həmçinin print setup onu dialoqundan da idarə eləyə bilərsiniz. Durmuğ. Və əlavə olaraq bilin ki, uşaqlar, bu grid lines-la hiding əmri ə, grid lines-dan hide əmri, düzdür? View tab-ın keçəndə sizə bir də keçəcəm, amma bəri başdan bilin və yaxdı özünüzə qeyd apara bilərsiniz ünsə Excelin nəzəriyəsindən həm məsul düşən ə, suallardan biridir. Məsələn, sən sual düşə bilər ki, ə, belə deyək, tor xətləri və hiding, sətir sütun başlıqlar bunların görünüb görünməməsi, həmçinin başqa hansı lent tabında var? Deyə bilərsən ki, view lent tabında var. Yəni sətir və sütun başlıqlarının görünüb görünməməsi, həmçinin tor xətləri, gridlines əmirləri həm view tabında var, həm də page layout tabında var. Yəni burada da var, orada da var. Yəni sözlü sual olaraq soruşsalar həmişə bilirik. Amma uşaqlar, page layout da bir də bunun əlavəsi var. Page layoutda sən sətr və sütun başlıqlarını, həmin sütun tor xətlərini görüb görəmməsin nizamlaya bilərsən, həmin view tabında nizamlaya bilərsən və page layoutda əlavə bir də iş görə bilərsən. Page layoutda həmin də görüm burada nə sözlə görürük? Həminin tap zamanı da sətir və sütun başlıqları görünsün yoxsa görünməsin. Yəni sualda sənə desə ki, tapda imeylni gördüm, görünməmək. Onda üç söhbət page layout-dan gedir. Yox, adi halda desə ki, tap sözü orada olmasa, prosta desə ki, sətir və sütun başlıqlarının görünüb görünməməsi view-nu da götürə bilərsən. Həmçinin page layout-a götürə bilərsən. Yəni bir incəlik olaraq o nəzərinizdə olsun. Başqa bir temamız yoxdur. Bir də ərzəinc var. Biz ərzəinc haqqında danışmışıq. Ərzəinc incident qrupu Worf-da da var idi. Burada da var. Worf-da layout-un içində idi. Burada isə page layout-un içindədir. Çünki dedim axı bayaq layout gedib yerinə page layout gəlib, amma eyni əməllər də eyni işlərdir. Şəkil fiqurların öndə durması, şəkil fiqurların çizildilməsi, hafta boyunca düzəltmək, düzləndirmək, onları qruplaşdırmaq, qısatmaq. Yəni ümumi halda ərizə influens qrupu olaraq qısaca bilin Word-də keçdiklərimiz. Yəni başqa bir sualı yoxdur. Bu da ümumi halda page layout haqqında